Salam hörmətli Abşeron Əmlak Agentliyi izləyiciləri. Sizlərə Xırdalanında yeni təmirdən çıxmış mənzili təqdim edirəm. Mənzil icra hakimiyyətinin yaxınlığında yerləşir. Mənzilin qonaq otağıdır. Bina qazlı qubcalı binadır. Ümumi sahəsi 76 kvadrat metrdir. Qanuni 2 otaqlıdır. Yeni təmirdən çıxıb mənzil. Sanitar qovşağıdır. Burada mətbəx yerləşir. Mənzil 12 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Mətbəxdən balkona çıxış var. Yataq otağıdır. Yataq otağında da sanitar qovşaq var.